Malmalə şirkətlə qrupunun rəhbəri Mübariz Mənsimovun Türkiyədə həbs edilməsinin Socar ilə əlaqələndirilməsi daha əvvəl açıqladığımız kimi tam əsasız bir yalandır. Cəphə İnfo xəbəri verir ki, bunu Socar prezidenti Rövnəq Abdullayev Türkiyə mətbuatına açıqlamasında bildirib. Stad. Türkiyə Respublikasının məhkəmə sisteminə heç bir zaman müdaxilə cəhdimiz olmayıb və bunun mümkünlüyinə də inanmırıq. Socar Mübariz Mənsimovun özünün həbs edilməsinin marağında deyil və onun barəsində yaxın zamanlarda ədalətli hökm veriləcəyinə inanır. Statın sonu. Socar prezidenti onla bildirib ki, Palmalı şirkətlər qrupu Socar qrupuna qarşı olan maliyyə öhdəliklərini yerinə yetirməkdən imtina etdiyinə görə Socar 2018-ci ildə Palmalı qrupuna qarşı Londonda və Dubayda arbitraj proseslərinə başlayıb. Onun sözlərinə görə, proseslərin məqsədi Palmayi qrupunun Sokara və dolayısıyla Azərbaycan dövlətinə olan 100 milyonlarla borc öhdəliklərinin qaytarılmasıdır. Stat ümid edir ki, Türkiyə Respublikasının hüquq mühafizə orqanları Mübariz Mənsimov barəsində yaxın zamanlarda ədalətli qərar verəcək. Statın sonu.